Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bu gün keçirdiyi brifinqdə Azərbaycan jurnalistlərini təhqir edib. Azərbaycanlı jurnalistin ermənilər tərəfindən girov götürülən, sonra isə qondarma Dağlıq Qarabağ Respublikası tərəfindən 2014-cü ilin dekabrında ömürlük həbs cəzası verilən Rusiya vətəndaşı Dilqam Əskərovla bağlı sualını yarımçıq qoyan diplomat qadın suala tam olaraq qulaq asmadan Azərbaycan mediasında gedən yazılar barədə təhqir edici ifadələr işlədib. Stat: Azərbaycan mətbuatında bu barədə yazılan məqalələr sadəcə xamlıqdır. Bu məqalələr təhlil deyil, konstruktiv və ya qeyri-konstruktiv fərq etməz. Amma bu xamlıqdır. Bundan sonra bizdən əlavə məlumat istəyirsiniz. Düzün deyim ki, bu cür məqalələrdən sonra sizinlə ünsiyyət qurmaq istəmirik. Kütləvi informasiya vasitələri üçün açıq qurum olsaq da xamlıq etməyə heç kəsə icazə verilməyib. Odur ki, müəyyən xəbərlərlə bağlı bizə daxil olan müraciətlərinizi biz alqışlayırıq. Sizdən xahiş edirəm ki, bu halı azərbaycanlı həmkarlarınıza çatdırasınız. Daha sonra Zaxarova Rusiya Xarici İşlər Nazirliyi barədə yazılan məqalələrin jurnalistika etikasına sığmadığını bildirib. Azərbaycanlı dostlarım da bu fikirdədir. Buna görə də məndən üzr istəyiblər deyə Zaxarova qeyd edib.